Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün oktyabr ayının 27-si 2024-cü il. Buyurun, baxın, 340 baş, 1-ci, 2-ci, 3-cü qarın. Və belə maşallah olsun, super qoyunlar satılır. Ağrı yelin boğaz heyvanlardır hamısı. Buyurun, baxın, əziz qardaşlar. Kimə neçə baş lazımdırsa, buyursun, əlaqə saxlasın bizimlə. Maşallah olsun, super heyvan. Təmiz boz kərə heyvanlardır. Gedənləri də görürsünüz də maşallah olsun. Bir-birindən gözəl heyvanlardır. Bax, nə qədər istəsə içində bax belə şişəyi var. Bax görürsünüz bunlar. Maşallah olsun. Bir-birindən gözəl heyvanlardır əziz qardaşlar. Kimə neçə baş lazımsa buyursun bizimlə əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Bax belə hamısı boz kərə heyvanlardır. Bax bu gedənlərə baxın. Görürsünüz maşallah olsun. Bunlar ceyran de ceyran. Bir-birindən gözəl heyvanlardır əziz qardaşlar. Yəni birin qoyub ofisinə keçməli heyvandır. 340 baş heyvan. Təmiz qara dolaq cinsi. Təmiz boz kərə. Buyurun baxın. Real alıcılar buyursun əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Kimə neçə baş lazımsa əlaqə saxlaya bilər. Görürsünüz maşallah olsun. Biri-birindən gözəl heyvanlardır əziz qardaşlar. Real alıcılar buyursun əlaqə saxlasın.